Gürcistan'ın Marniuli rayonunda koronavirus aşkarlanan rayon sakini öz 4 ailə üzvünü də bu virusa yoluxdurub. Gürcistan'ın Xəstəliklərə Nəzarət və İctimai Sağlamlıq Milli Mərkəzinin açıqlamasına görə həmin şəxslər üzərində aparılan testlərin nəticəsinə əsasən hər 4 rayon sakini karantindən çıxarılaraq yoluxucu xəstəliklər xəstəxanasına köçürülüblər. 62 yaşlı azərbaycanlı qadının müalicəsi Tiflis şəhərində davam etdirilir və onun vəziyyətinin günbəgün yaxşılaşdığı bildirilir. Karantin zonası elan edilən rayon sakinləri isə tibbi yoxlanışdan keçirilir. Marniuli ayın 22-sindən etibarən gecə saatlarından karantin zonası olaraq elan olunubdur. Hər tərəfdən biz əhaliyə yardım etməyə davam edirik. Bugündən etibarən və həmçinin dünən əhalinin sağlamlıq durumunun yoxlanılmasına start verilibdir. Bizim qruplar hər istiqamətdə, hər kəndlərdə, hər bir ailəyə girərək əhalinin sağlamlıq durumunun analizini aparır və həmçinin bugündən etibarən biz kasıb kimsəsiz ailələrə hansılar ki özlərini ərzaqlarla təmin edə bilmir, ilkin dərmanlarla təmin edə bilmir, onlara yardım etməyə başlayırıq və rayonlara giriş çıxış tam olaraq bağlanıbdır, qadağan olubdur, amma buna baxmayaraq ərzaqların və medikamentlərin rayona daxil olunması davam edir. Bununla bağlı heç bir problem nə munisipalitetlər, nə kəndlərdə yaranmayıbdır. Ümumi əhali tam olaraq çağırış edirik ki, evdə qalsın, bu dönəmdə evdən çıxmasınlar. Əhalinin aktivliyi rayonlarda azalıbdır və yenə də sizin efirdən istifadə edib mən bütün əhaliyə müraciət edirəm ki, hər kəs evdə qalsın. Bu etapda bizə olan ən böyük yardım evdə qalmaq olar və yaxın vaxtda hər iki rayon bu durumdan çıxacaq. Qeyd edək ki, Gürcistanda koronavirus infeksiyasının yayılmasının qarşısını almaq üçün martın 21-dən aprelin 21-ədək fövqəladə vəziyyət elan edilib. Kilsələr də daxil olmaqla 10 nəfərdən artıq insanın bir yerdə toplaşmağı qadağan edilib. Əhalinin ehtiyac olmadığı təqdirdə evdən çıxması da məhdudlaşdırılıb. Ümumilikdə bu günə qədər Gürcistanda 67 nəfərdə koronavirus infeksiyası aşkar edilib. Onlardan 9-u sağalaraq evə buraxılıb. Ölüm halı isə hələ ki qeydə alınmayıb.